Bizim elə bədbaxçılığımız onlar deyil, hamıya müəllim deyirik. Dedim, ay Mayıs, gərək orada siz də iştirak edərdiniz. Nə bilir ki, sabahları bu hadisə bizim başımıza gəlməyəcək. Çünki Rus sülh məramlıları, dırnaq arasında sülh məramlılar bizim elə yanımızdadır. İstənilən vaxtı Ukrayna hadisəsini bizim başımızda törədə bilərlər. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şaməmin sizinləyəm. Qonağım isə İstimaiyyət arasında tanınmış müəllim Ənvər Ağmazadədir. Ənvər müəllim, xoş gördük sizi. Xoş gördük. Dəyərli izləyicilərə də salamlarımı yetirin. Təşəkkür edirəm. Sağ olun. Ənvər müəllim, aprelin 12-sində Rusiya səfirliyinin qarşısında aksiyada iştirak etmişsiniz. Aksiyada nələr baş verdi? Biz hələ aprelin 12-sinə qədər Rusiya səfirliyinin qarşısında bir dəfə də aksiya keçirmişik. Eyni zamanda Ukraynaya dəstək məqsədi ilə Ukrayna səfirliyinin qarşısında bir neçə dəfə aksiya keçirmişik. Yardım aksiyası. Həm maddi yardım eləmişik, tibbi yardım. Ancaq Rusiya səfirliyinin qarşısında keçirdiyimiz aksiyada bizi aksiyanı demək olar ki, dağıtmağa nail oldular. Çox tez bir zamanda dağıtdılar aksiyanı. Bizdə orada ən azından bir 90 nəfər, 100 nəfər var idi. Amma elələdi, elə böldülər ki, aksiya dağıldı. Amma aksiya dağılsa da, mənə elə gəlir ki, aksiya tamamilə baş tutdu. Biz orada, sağ olsun, Allah kömək olsun, jurnalistlər orada çox fəallıq göstərdilər və biz öz sözümüzü deyə bildik, çatdıra bildik ictimaiyyətə, millətə, eləcə də dünyaya çatdırmağa nail olduq. Məsələ burasındadır ki, Rus imperiyasının Azərbaycanın başına açdığı oyunlar hamısı tarixdə oxumuşuq. Siz də, mən də oxumuşuq. Həl. Bax, Zəngəzurdan tutmuş, Zəngəzur, gəldi Qarabağ, ondan sonra gəldi Şamaxı, Quba, Salyan və nəhayət Bakı. Düzdür, biz ona erməni-müsəlman davası deyirik, ancaq onu bilməlisiniz ki, bu erməni-müsəlman davasını yetişdirən, hala gətirən Rus imperiyası olubdur həmişə. Bu da ki, 1-ci Piotrun vəsiyyətnaməsinin lap 1-ci bəndində deyir ki, ixtişaşlar törətməyə, qonşu dövlətlər arasında ixtişaşlar törətməyə çalışın və müharibə şəraiti yaradın. Qoy bir-birinlə müharibə eləsinlər, onlar zəifləyəcək, onda biz onların üzərində hakim mövqe tutacaq, hegemon dövlət olacaq. Bax, bu 1-ci Piotrun vəsiyyəti idi. Hələ son zamanlar, bax, bizim öz gözümüzün qarşısında olan hadisələrdir. Bax, 20 yanvar hadisəsi, Xocalı faciəsi, ondan sonra bu 44 günlük müharibə ərəfəsində Gəncənin bombalanması, Bərdənin bombalanması, Tərtərin bombalanması. Bax, bütün bunların hamısında Rus imperiyasının izi var idi. Bilavasitə Putinin izi var idi. Bu da bizim gözümüzün qarşısında olubdu. Kənarda baş verməyibdi. Məsələ burasındadır ki, Putin axı yaxşı, Ukraynaya qarşı müharibə edir. Təcavüzkardır, cinayətkardır. Putin nəinki cinayətkardır? İblis qanı içmiş bir dənə cinayətkardır. İblisdən dərs alıbdır. Və çox təəssüflər olsun ki, bu Putinlə müttəfiqlər də Putinin yanındadır. Mən orada da o aksiyada əsas o aktivlərdən birisi eləyib ki, aktiv danışanlardan birisi də mən olmuşam. Və elə orada polislər artıq məni elə bir izləyirdilər. Orada da mən sözümü dedim, Putinlə müttəfiq olan elə Putinin yanındadır. Cinayətkarın yanında olan elə cinayətkarın yanındadır. Ona görə də
Bax, məsələ burasındadır ki, polislər artıq mənim izməyli oradan düşmüşdürlər. Sizə qarşı bir kobud rəftar oldu mu orada Ənvər müəllim? Kobudluq nəyə deyirsiniz? O, elə bir bax, itəliyirlər, yarı bölürlər, jurnalistlərə imkan vermirlər çəkməyə, hətta jurnalistlərə. Axı, media toxunulmazdır. Siz özünüz yaxşı bilirsiniz. Media toxunulmazdır, media icazə verməlidir. Hələ Heydər Əliyev zamanından media haqqında qanun çıxıbdır. Orada deyilib ki, azad söz Azərbaycanda olmalıdır. Media azaddır. Belədir, belə deyil. Siz məndən yaxşı bilərsiniz bunu. Bəli. Və sonra. Biz də burada sözümüzü deyib, bu bir, ikinci də hakimiyyətin əleyhinə bir söz demirdik ki. Sadəcə olaraq, bu belə polislər bizim aksiyanı dağıtmağa çalışdılar. Amma mən hesab edirəm ki, aksiyamız baş tutdu. Çünki orada biz sözümüzü dedik və bayaq qeyd elədiyim kimi media işçiləri də çox fəallıq göstərdilər. Xüsusilə qızlar daha çox aktivdirlər. Sizin sosial şəbəkədə şəkliniz yayılıb. Polislər sizin qollarınızdan tutubdu. O vəziyyətdə şəkliniz paylaşılıbdı. Yox, o köhnə şəkildir. O köhnə şəkildir. Onu elə belə qoyublar. O 19 oktyabrda ki, məni tutmuşdular. Onu da çoxumun 19 oktyabrda məni çox pis hala salmışdılar. Döymüşdürlər orada, bəhd döymüşdürlər. Amma burada döyməsə söhbət yox idi. Sadəcə olaraq aksiyanı dağıtdılar, belə itəliyirdilər də. Belə, bilirsiniz, təhqirami şəkildə. Aksiyanın səhər günündə baş verdən vəlməllim, sizin saxlanıldığınız barədə məlumat yayılmışdı yenə. Aksiyanın səhərisi günü mən getdim işə. Bildiyiniz kimi mən elə bu Qaraçuxurda, Neftçilər Parkında mən elə bu, orada bağman kimi işləyirəm. Səhərisi günü məni çağırdı o Mənzil Kommunal İstismar Birliyinin sədri deyək, Mais Məmmədov çağırdı məni ki, gəl kabinetimə. Mən də getdim kabinetə. Kabinetimə girən kimi mənə dedi ki, bəs siz dünən getmişsiniz. Bu aksiyada iştirak eləmişsiniz, baba da telefondur, siz dövlətin əleyhinə çıxırsınız. Siz belə, mən də dedim ki, mən dövlətimi çox sevirəm, bayrağımızı sevirəm, xalqımızı sevirəm və bu dövlətin bayrağı yolunda mən 92-ci ildə Qarabağ müharibəsində iştirak eləmişəm. Rota komandiri kimi. Orada da elə bil, mən böyük demək olar ki, o hərbi qulluqçular arasında, əskərlər arasında çox böyük hörmətə malik olmuşam. Siz bu sözü nahaqdan deyirsiniz mənə. Mən dövlət əleyhinə heç nə danışmıram. Orada telefonu çıxartdı, göstərdi ki, bax görürsən, bax burada belə çıxış eləmişəm. Dedim, mən nə çıxış eləmişəm ki, mən Rus imperiyasının, Putin imperiyasının, o iblisin Ukraynada törətdiyi o cinayətkarlar ki var, bax, keçən dəfə dedim, o Burçada baş verən, Mariupolda baş verən o cinayətkar hadisələr, uşaqların, körpələrin, qocaların hamısının, məsələn, qətlə yetirilməsi, boynunun ardından avtomatla öldürülməsi, sonra üzr istəyirəm, o cavan 2 yaşında uşaq vardı, o 2 yaşında uşağı nə vəziyyətə salıblar. Allah göstərməsin. Bütün bunların hamısı görürsünüz, senari deyilə bir təkrar olunur. Xocalıda baş verən hadisə, Qudçada baş verən, Mariupolda baş verən hadisələr, yolun qıraqları bütün meyitlərlə dolu, kütləvi şəkildə qəbirlərin qazılması, bastırılması. Bəs bunların hamısını dözmək mi olar? Dedim, gərək sizin özünüz da ay Mais. Özü də Mais müəllim demədim, dedim ay Mais. O ay Mais deyəndə yəqin ki, onun xətrinə deyək ki, gələk müəllim deyək. Axı, o müəllim deyil. Bizim elə bədbaxçılığımız ondadır, elə hamıya müəllim deyirik. Dedim, ay Mais, gələk orada siz də iştirak edəyərdiniz. Nə bilir ki, sabahları bu hadisə bizim başımıza gəlməyəcək. Çünki Rus sülh məramlıları, dırnaq arasında sülh məramlılar bizim elə yanımızdadır.
İstənilən vaxtı Ukrayna hadisəsini bizim başımızda törədə bilərlər. Bu deyir ki, yox, sən işdən azad olunursan, çıx bayrağı elədi, mənə belə itələdi, itələyəndə mən də ona mədəni şəkildə dedim ki, eyibdi, mən sənin elə bir atan yaşındayım, yaxşı deyib, hərəkət daha fikirdir. Bu təzdənlə belə mənim itələdi. Sonra başta belə ağzına gələn söhüşlər falanlar. Belə, sizə qarşı? Bəli, mənə qarşı. Çox söhüşlər edib, elə pis-pis söhüşlər söhüdü. Mən amma dedim, çox sağ ol, təşəkkür edirəm. Bax, belə, özdə oradakı o artıq o mayısın ətrafında olan o yaltaqlar dəstəsi ki vardı, gəldirər, toplaşdılar o kabinetə. Mayıs dedi ki, hə, otur günəm, orada bir katibədə içində otur günəm, bəs yazınan, ak tərtib elədilər orada ki, bəs səni polisə verəcəyik. Öbür gün ki, polis çağırdılar, aktı tərtib elədilər, yazdılar, hamısı yazdı orada. Öz imzalarını attılar. Mən de dedim, yaxşı, oxumamış o aktda niyə imza atırsınız? Bunlar dedi ki, nə olsun ki, biz bilirik nə yazılıb da orada. Biz bilirik. Ah, dedim, bunların hamısı yalan yazılıb. Mən burada öz yanınızda, mən heç kəs təhqir eləməmişəm, heç kəsə bir söz deməmişəm. Nə üçün imza atırsınız? Bəs sizin vicdanınız yoxdur. Və axırda gəldi polislər gələndə, mən dedim, bax, siz yaltaqlar dəstəsisiniz. Siz, bax, daban öpənsiniz. Mayıs, səndə, bax, o deyə o şəkilləri görürsən, o şəkillərin dabanından öpənsən. Əylə-əylə gəlib oturmuşsan kresloda. Mən sözüm ciddətmirəm, bax, belə dedim. Və polislər məni tutdular, apardılar. Apardılar, çox sakitcə, lakin o polis bölməsində, 32-ci polis bölməsidir, Suraxan rayonu. Orada məni bir soyuq yer vardı, orada uzun müddət saxladılar. Nə qədər yəni, Məhmən? Nə qədər saxladılar yəni? 4-5 saat olardı saxladılar. Axırda gözüm daha önce titriyirəm. Orada, Allah kömək olsun, orada indi bu elə mülki formada bir tane polis vardı. Mən onu dedim ki, biri soğuktu da, bir yolluq ya tutun, salın içəri, ya bir de ya da bırakın ki, mən nə saxlamsınız burada? Bəs dedi, rəis gələcək. Dedim, rəisin gəlməyinə qədər mən dözə bilmirəm, şüyürəm. Hava soğudu, bir günələr. Bəli. Həm də ac adam, ondan sonra yaşım da o yaş deyil, şüyürəm. O dedi ki, yaxşı, gəl otur mənim kabinetində. Getdim, oturdum onun kabinetində. Birədən sonra onun da yanına adamlar zadlar gəldi. Gördüm ki, maneçilik törədim. Çıxdım tədənən bari. Axırı ki, belə saat 8-ə yaxın idi. Belə rəis də çağırdı mənim yanına. Bəsən ver mənim, bak, belə hərəkət edirsən, falan, beş mələkə. Mənə öyüd nəsiyyət verir. Hətta dedi ki, əlin cibindən çıxardı. Mən dedim ki, siz mənimlə çox-çox kiçiksiniz. Mən elə sizin, siz mənim nəvəm yerindəsiniz. Bu bir, ikincisi də əlimi şüyür salmışam cibimə, sən cibə salmamışam ki, əlimi öz cibimə salmışam. Mən dediyim sözləri deyirəm. Bildiniz? Bəli. Və dedim ki, bax, sizin kimi şagirdlərdən yüzlərlə nə qədər göyərçin kimi tutmuşam, arxasında bax, belə tamaşa eləmişəm. Ziyar açmasın, əlimə cibindən çıxar. Mən burada cani deyirəm, cinayətlər deyirəm. O, Ömər mənim, sən belə yenə də bu da deyir ki, sən dövlətə qarşı çıxırsan filan, beş mələkəm. Mən yenə də orada dediyim sözləri təkrar elədim. Dedim ki, mən dövlətə qarşı çıxmıram. Və nəsə, o aktı götürdü, yaxşı, mən sizi azad bıraxıram, gedin, amma bir də belə şey eləməyin. Amma onu deyim ki, elə bil, bizim o tərəfdaşlarımız vardı, onun xüsusilə mən qeyd eləmək istəyirəm, Aqil bəyi, Rahib bəyi, sonra Qubadibad oğlu, bax, Amerikadan bəri elə bil, zəngiriyibdi. Bax, onların elə bil, o zəhmətin mən çox böyük, Arifə xanım, çox böyük, mən sonra Rüfət Muradov, o 13-cü kanalda işləyir, Allah ona kömək olsun. Yəni ki, maraqlanıblar da, bir sözlə mənim maraqlanıblar. Bax, belə. Əmvəl müəllim, o mənzil istismar
sahəsinin rəhbərinin sizi təhqir etməsinlə bağlı siz polisə müraciət edəcəksinizmi? Mən yox. Dediniz ki, sizə qarşı çox söhüşlər işlədir. Mən polisə nə müraciət edəcəm, nə deyim mən? Yox. Allaha bilsin. Hər bir kəsin elə bir Allaha bilsin. O elə bil ki, öz atasını təhqir edir. Təsəvvür edin. Nə olsun ki, gedib oturubdur vəzifədə. Mən üzr istəyirəm. Elə bir onun o savadına da bələdəm. Ondan sonra hərəkətinə də bələdəm. Mən bağışlayın, üzr istəyirəm. Belə pis çıxmasın. Elə bir çox təəssüflər olsun ki, indi bax, məmurlar bax, o vəziyyətdədir. Çünki elə adamları gətirib məmur o vəzifələrə qoyurlar ki, onların nə səfadı var, nə mədəniyyəti var, nə qanacağı var, nə böyüyə hürməti var, nə kiçiyə hürməti var. Elə deyir ki, burada mənim Bağdatda kör xərfə. Bəs sana. Sən təsəvvür elə ki, bir başqa şey demirəm. Elə adicə orada işçilər olurlar da, bizim işçilər. O işçilərin elə bir gəlin orada o şəraitinə baxın, görün onlar harda istirahat edirlər. Nə, elə həmişə səhərdən axşama qədər işləmirlər ki, işlədirlər, gəldirlər, bir çay içməlidirlər, paltarlarını dəyişməlidirlər. Onların şəraiti yoxdur. Nə olsun ki, iş deyirlər. Şərait yoxdur, ona baxmalıdır, məmur ona baxmalıdır. Yoxsa onu təhqir elə, bunu təhqir elə. Hamı da ondan çəkinir, qorxur. Bilirsiniz nə dərdi? Orada hamısı işsiz qalmış adamlardır. Güclə iş tapıblar. Elə deyir ki, elə bir dinən ki, mən işdən çıxartacaqlar. Vay, işdən çıxartacaqlar. Ona görə də qorxurlar. Heç onlarda da günah yoxdur. Nə deyəsən? Bax, belədir. Sağ olun, və müəllim. Təşəkkür edirəm. Və burada bir dənə də söz deyim də, bağışlayayım. Buyurun. Birisi, bu məsələnin axırını elə bir gərək optimist duyğularına qutarasan. Optimist duyğularına. Bir, mən inanıram ki, gecə var, tezi var. Bu hakimiyyət əlbəttə getməlidir və gedəcəkdir. Çünki bu hakimiyyət xalqdan ayrıdır, millətdən ayrıdır. Bax, bu hakimiyyət arxasını elə məmurlara söküyübdür. Məmurlar da onun arxayındır. İnşallah elə bir zaman gələcək ki, bu gedəcəkdir. Və inşallah Allahın köməkliyinə, bax, gənclərimizdən, seçki yolu ilə elə bir prezident gələcək ki, inşallah Allah qoysa bu millətimiz bağ günə çıxacaqdır. Deyir, qəlbi dar, fikri dar, acgöz, acgödən, hər yerdə, hər zaman təriflər güdən, haq sözün, haq fikrin ziddinə gedən, hər quru nəfəsdə, hər quru səsdə, mənsəbə, şöhrətə, pula həvəsdə, ömürlük yox olar bizim ölkədən. Bir tüfeyli kimi çıxar cərgədən. Hər yerdə hər zaman özünü öyən, uğurlat pul ilə zərziba geyən, dövlət mallarını yedirdən giyən, rüşvət ustaları bu uğurlar da, bəzən təmiz çıxan bu doğrular da, bir mələk donuna girsə də hərdən, bir tüfeyli kimi çıxar cərgədən. Özündən güclüyə dörd qat bükülən, özündən gücsüzün üstünə gülən, nə tərbiyə qanan, nə qədir binən, yaltaq təbiyyətli bu iğrençlər də. Bir para qocalar, bəzi gənclər də öz adil hükmünü verdikcə vətən bir tüfeyli kimi çıxar gəldədir. Allah Səməd Uğruna rəhmət eləsin. Bax, bu sözlər Səməd Uğrunun sözləridir. Allah rəhmət eləsin. Bax, belə. İnşallah yaxşı olacaq. İnanıram ki, yaxşı olmalıdır. Allah qoysa. Sağ olun, əvvəl mənim bir daha.